Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bu gün noyabrın 16-sı, 2023-cü il. Hörmətli izləyicilər, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Videoları sona qədər izləyin. Beyləqan mal bazarından videonun çəkilişinə başladıq inşallah. Allahın köməkliyinə. Həm bərəkətli olsun, Allah bazarı versin. Neçəyədir bu danaların qiymətləri? Efənə? 700 manatdan. Saxlamağa gedən dişi danalardır. 700 manatdan. Alan olsa razılaşma yeri var da. Ələqə nömrəni də qeyd eləyək. 050 700 402 00 64. Maşın nömrəsi 402 Qəstar 00 64. Kim almaq istəsə heyvan sahibinə əlaqə saxlaya bilər. Qapısında da var. Apelə saxlamağa gedən dişi dana var. Bərəkətli olsun qardaş. Allah bazarı versin. Neçəyədir bu danaların qiymətləri? 16-ya 800 manatdan. Erkək 11-ə, dişilər 9-a. Bazar olsun qardaş, Allah bazarın versin. Neçə iləndir bunlar inşallah? 750 ilə. 750 ilə. Budur 750-yə. Yox, bu 9 ilə. Bunlar neçəyədir bunlar? Bərəkətli olsun qardaş. Sağ ol qardaş, sağ ol. Allah bazarın versin. Sağ ol, Allah köməyin olsun. Neçə ilə danaların qiymətləri? 11 qiymətədir. Bəli. Bu 3 dənəni verirəm 7-20 ilə. Bəli. Bu 3 dənəni 4 dənəni verirəm 6 ilə. 6 ilə? Hə. Sağlam Allah, ver qardaş. Bunlar 600 manatdan, eləmi? Hə, bax, bax, bax. 4 dənəni verirəm 6 ilə. Nömrəmizi də qeyd eləyək. 051. Bəli. 337. Bəli. 04-82. 04-82. Qapıda da varın da. Qapı olar. Sağlam ola, de bulaq. Allah canını sağ eləsin. Sağ ol, sağ ol. Neçə ilədən bunlar? Bunlar 15 yarım. 15 yarım. Allah bazarın versin. Malı çəkirəm. Neçədir bunun qiyməti? 3000-ə elə mi? Bəqə nə qədər süd verir? 12-ə 27-ə verərsən mi? Hop, hop. Hop. Özünün mü? Var, qapmalı. Dedin nə qədər süd verir? Süd 12 litr. 12 litr. Balası da tikildi, hə? Təzə doğub, eləmi? Bəli. Neçənci qarnadır bu? Yəni ikinci qarnadır. İkinci qarna deyir. Bəli. Abi 27-yə versən? Yox, belə. Özünün nədir? Bəli, bəli. Qəşəh maldır, maşallah olsun, qəşəh maldır. Allah bazarın versin, qardaş. Nömrə qeyd edirsən, yoxsa yetişdi. Qəşəh maldır, bəşə bir nömrə qeyd edir. Hörmətli izləyicilər, bu belə şar 11 nəf var. Südü 10-12 litr, qiyməti də 3000 manata deyilir. Balası da erkək. Buyurun, baxın. 3000 manata deyil, zavoddur da. Görsün nə malı.
Qardaş, zəhmət olmasa bir dənə əlaqə nömrəsini qeyd edəyək. 050 Bəli. 411-65-63 050-411-65-63 Babumanın yəsinin nömrəsidir. Kim almaq istəsə əlaqə saxlasın. Bu şərxatadır. Bu belə aralda çəkir. Bu neçənci qarnadır? Birinci qarna. Birinci qarna. Südü nə qədər? Akşam səhər 12 litr. 12 litr. Bala da dişidir də. Neçən aylıqdır bu? 2 ay yarımlı bu 3 aylıq. Qiyməti nə dəmi qadan alın? 2900 İnşallah alan olar. Nömrə qeyd edəyəm müştərilər üçün. Deyin bir dənə. Valla axşam baxıb zəng vuracaqlar. Saat 7-də qoyuram, zəng vuracaqlar. Real alıcı... 409 Qadar, 51 59-29 Allah pazarım eser. Buyurun baxın, belə bir neh var. 37-yə deyilir. Bu südü nə qədərdir? Südü. Neçədir qiyməti? 34-də. Südü nə qədər? 15 litr. Hopsi neçə oldu? 33-ə. Nə qədər südü var bunun? Neçə? 18 litr. 33-ə deyilir, 18 litrdə südü var. İşte o. Balalar da pişir. Bərəkətli olsun qardaş, neçəyədir bu? 3000-ə. Ətdikdir də. Nə qədət olar bunun belə? 330-340 kilo. Simental, enliliyinə baxın. Maşallah. Nərdir, nər? Bərəkətli olsun qardaş. Sağ ol. Neçə iləndir bu danaların qiymətləri? 3000-dən deyirik. 3000-dən. Nə qədər ətlər olar qardaş? 240-250 olur. 240-250. Yeşə dananın bazarı yoxdur elə bilirəm. Baxıram ki. Zəif, çox zəif. Hörmətli izləyicilər, buyurun baxın, bu belə şeytanlar var. Qardaş 22 ilə deyir, bazar da zəifdir, alıcılıq qüvvəsi yoxdur. Buyurun baxın. Onlar aşağı deyir, onlar aşağı deyir. Bunlar neçə iləndir? Bunlar neçə? Bu ikisini 22 ilə mi qardaş? Bəs bunlar? Bunlar neçə yəni? 18. 18, 18 yarımla. Bunlar 22 idi qardaş. Bunlar 19'a deyilir de bu. 19'a. Bu 8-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 
Ha? Bunlar sende, sen bu, bunlar da sende sıra. Vay maşallah olsun. Ne senden de bunların kıymetleri? 27 yine. Ne kadar ehter olar bunların? 245-250. 245-250.
27 ile değilir. Bu simental şimdi geçer. Geçerden gibi. 2005'si. 2005'si. Balası da dişit de. Geçer de dişi. Geçer balası var. Bunlar sütlü olur. Ne yakışı bunun sütü yoktur. Aynı balası. Helal. Ha bu şaron ne çiğdi? 2005. 2005. Bunlar ettikti kardeş boğaz. Ettik. Ettik. Ve bu? O da ettik. Bu da 2005 sene. Allah pazarın besin kardeş. Bereketli olsun kaka. Ne çiğdi bunun kıymeti? 2700. Ne kadar dolar bunun? 240. 240. Ne çiğdi bunlar? Bunlar 13 eşdat. 13 eşdat. Ev bir pazarda biraz yemme var. Çok yemme var. Değişik. 15-15-50 olan danalar de bunlar. 13 eşdattan diye kardeş. Allah nasıl razılaşma yolu? Nömrəmizi qeyd edeyim inşallah. 10-50 667 37-74 Ayyalan. Bu olsun. Qiymətlər neçə ilədir bu danalarımızın? Onların qiymətləri üst üstə deyirəm 16-70 ilə düzəlişmək yolu ilə. 16-70 ilə deysən düzəlişmək yolu ilə. Bu qraftakın da çəkir, arxasının enliliyi. Bu da o qiymət həddə? Üst üstə. Üst üstə. Bax, maşallah olsun, dananın enliliyinə baxın. Müştərilər üçün nömrəmizdə qeyd eləyək qardaş. 050 Bəli. 768 0121 0121 O böyle saklamağa gedən danalar. Kim almaq istəsə əlaqə saxlaya bilər. Neçə ilə bunların qiymətləri? 23-dən deyirəm bunlar. 23-dən. Nə qədər ətlər olar qardaş? Şəhərdə 590 arası.